Azərbaycan estradasının sevilən ulduzlarından olan Gülay Zeynallı hər zaman qalmaqaldan uzaq. Yalnız öz yaradıcılığı, oxuduğu mahnıları ilə rada ifaçısı kimi sevilən Gülayın müqəddəs bildiyi səhnə ilə ilk tanışlığı 7 yaşına təsadüf edib. Bakının Günəşli qəsəbəsində yerləşən 30 saylı musiqi məktəbində ilk musiqi təhsilinə yiyələnən Gülay, daha sonra Bülbül adına orta ixtisas musiqi məktəbində xanəndəlik sinfinin şagirdinə çevrilir. Canəli Əkbərov, Vahid Abdullayev, Zabit Nəbizadə və Arif Babayev kimi ustadlardan dərs alan müğənni, Asəf Zeynallı adına musiqi kolleci və Milli Konservatoriyanın məzunudur. Geniş tamaşaçı auditoriyası ona ATV və Soy Production'ın birgə layihəsi olan Xalq Ulduzu televiziya müsabiqəsindən tanıdı. Şirin avazı, fərqli ifası Gülayı Xalq Ulduzunun favoritlərindən birinə çevirdi. Tanınmış idmançı və bloger Kamil Zeynallı ilə xoşbəxt ailə həyatı yaşayan sənətçinin Sahilə adlı övladı var. Özündən çox qızını düşünən Gülayın Sahilə ilə bağlı arzuları bitməz və tükənməzdi. Rus və ingilis dillərində mükəmməl danışan övladının təhsili üçün son pulunu belə xərcləməyə hazır olan Gülay, onun gələcəkdə hansı peşəni seçəcəyinə qarışmayacaq. Zeynallının studiyamızda gözünün ağı qarası olan bircə balası ilə bağlı edəcəyi etiraflar sizə də maraqlı olacaq.